Paralimpiya komitəsi olaraq əsas hədəflərimiz, bizim fəaliyyətimizin əsas mənası, istiqaməti əlil idmanının inkişafıdır və eyni zamanda da bizim adımızdan görsənir ki, biz Paralimpiya komitəsi kimi 4 ildən bir Azərbaycanı milli komanda olaraq Paralimpiya oyunlarını təmsil edirik. Və 96-cı ildən başlayaraq, Atlanta Paralimpiya oyunlarından başlayaraq bu günə qədər biz mütəmadi olaraq 4 ildən bir həmin oyunlarda iştirak edirik. Nailiyyətlərimiz də az deyil. Bu günə qədər ən azı onu qeyd etmək olar ki, bizim artıq 7 Paralimpi çempionumuz var. Dünyanın bir çox ölkələri belə nailiyyətlərlə öyünə bilməzlər. Amma biz şükür Allah olsun ki, Azərbaycanda belə bir nailiyyət var. Hətta 7 Paralimpi çempionlarımızdan ikisi 2 qat Paralimpi çempionumuzdur. Və bu Azərbaycan tarixində, Azərbaycan idmanının tarixində böyük bir nailiyyət hesab olunur. Və mən hesab edirəm ki, bu işləri bundan sonra da biz çox ciddi davam etdirməliyik, həyata keçirməliyik. Və növbəti Paralimpiya oyunlarımız 2020-ci ildə Tokyoda baş tutacaq. Məqsədimiz odur ki, Tokyoda biz Azərbaycanın bayrağını ucaldaq, Azərbaycan himni səsləndirək, uşaqlarımız orada, əlillərimiz daha da yaxşı çıxış eləsin. Rio'da göstərilən nəticələri biz daha da artıraq və müzakirələr nəticəsində biz qərar qəbul etdik ki, hansı idman növləri daha da böyük diqqət yetirilməlidir, hansı idman növləri bizə Tokyoda medal verə bilər, hansı idmançılarımızın hazırlığı hansı səviyyədədir və belə bir əsas bizim qərarımız ondan ibarət oldu ki, biz artıq bu ilin axırında idmançıların biz sayını müəyyən etməliyik, hansı idmançılarımız Tokyo Paralimpiya oyunlarına lisensi qazanacaqlar. Onların sırasından hansı idmançılarımız medal qazanmağa daha yaxındılar, daha potensialları var və bu idmançılar üzərində biz fərdi hazırlıq proqramları tərtib etmək niyyətindəyik. Hər bir idmançı üzrə onun məşqi, hansı yarışlarda iştirak etməlidir, hansı qidaları qəbul etməlidir, hansı dərman preparatları, vitaminləri qəbul etməliyik. Hər bir idmançı, hansı ki bizə medal verə bilər, Tokyoda olan biz fərdi hazırlıq proqramını tərtib edəcək. Rio'da biz 23 idmançı ilə 6 idman növündə iştirak etmişik. İlk dəfə olaraq Tokyo Paralimpiya oyunlarında para taekwondo idman növü daxil edilib. Bu artıq bizim üçün avtomatik olaraq 7-ci idman növüdür və biliriz ki, Azərbaycanda 50-lər arasında para taekwondo idman növü çox yaxşı inkişaf edib. Bizim dünya çempionlarımız var, dünya mükafatçılarımız var və məqsəd də ondan ibarətdir ki, o idman növünə də biz diqqət nəzər nöqtədə saxlayaq və həmin o nailiyyətləri itirməyək, hətta elə vəziyyətə o bizi olmayan idmançıları çatdırmalı ki, onlar Tokyoda bizə qızıl medallar versinlər, Tokyoda bizə digər medal növlərini versinlər. Və ən azı heç olmasa görürsə artıq bizim 7-ci idman növümüz var. Digər idman növlərimiz var, məsələn, oturaq voleybol, onların da şansları var ki, Tokyoda iştirak eləsinlər, bu 8-ci idman növü olacaq. Avar çəkmədə bizim yaxşı idmançımız var, onun üzərində işləyirik. Düzdür, çox çətin olacaq Tokyo hazırlığı, amma hər halda çalışacaq ki, onlar da hazır olsunlar. Bilirsiniz, bizim boç idman növü çox yaxşı inkişaf edir, yaxşı milli komandamız var. Çox istərdik ki, onlar da Tokyoda iştirak eləsinlər ilk dəfə olaraq tarixlərində. Və beləliklə də bu idman növlərinin artılması üzrədir biz işlərimizi aparırıq. Təbii ki, idman növləri artdıqca idmançıların da sayı artacaq. Və çox yaxşı olardı ki, əgər bizim boçya və voleybol üzrə yığmalarımız iştirak etsəydilər, bizim tariximizə də bir ilk olardı ki, belə deyək, komanda idman növləri üzrə də biz Paralimpiya idman yarışlarında iştirak edək.